Azərbaycan prezidenti İlham Əliyevin son açıqlamaları müharibə annosu kimi qiymətləndirilə bilər. Bu sözləri Avropa İnfoya açıqlamasında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinovlu deyib. Elxan Şahinovlu savaşı şərtləndirən amillərdən danışdı Birincisi, prezidentin açıqlamasından bir daha bəlli oldu ki, danışıqlar üçün zəmin yoxdur və artıq hər kəyə aydındır ki, danışıqların davam ehtimalı işğal vaxtına son qoymayacaq. İkincisi, Ermənistanın sərhəddəki təxribatları davam edir. Azərbaycan hava sahəsində vurulan növbəti pilotsuz uçuş aparatı da bunun sübutudur. Üçüncüsü Ermənistan hakimiyyətinin işğal altındakı bölgələrə köçü sürətləndirməsi, PKK terrorçularının Dağlıq Qarabağda məskunlaşması barədə məlumatların çoxalması da gərginliyi artırır. Tərəflər növbəti toquşmaya hazırlaşırlar. Ermənistan hərdan mümkünsə muzduları topluyor. Rusiyadan silah və hərbi texnika topluyor. Azərbaycan isə Türkiyə ilə iyul ayından başlayan hərbi təlimləri bu və ya digər şəraitdə davam etdirir. Üstəgəl ehtiyatda olan hərbi vəzifəlilərin orduya çağırışı başlayıb. Politoloq Elxan Şahinovlu belə deyir: "Hərbi toqquşma ehtimalı artıqca əsas sual budur. Rusiyanın reaksiyası necə olacaq?" Palitoloq İlha Şahinullovun fikrincə Moskva hər dəfə prosesə müdaxilə eliyərək tərəfləri atəşkəsə riayət etməyə çağırıb, lakin atəşkəsin bu şəkildə davamı Ermənistana sərf eliyir. Son 4 ildə Azərbaycanla Ermənistan arasında 2 dəfə toquşma olub və hər ikisində döyüşlər 4 gün çəkib. Hər dəfəsində Moskva prosesə müdaxilə eliyərək tərəfləri atəşkəsə riayət etməyə çağırıb. Ateş-kəsim bu şəkildə davam edərsə, Ermənistanın maraqlarına xidmət edir. Ermənistan işğal altındakı torpaqlarda məskunlaşma siyasətini genişləndirib, inşaat işləri aparır, müəssisələr yaradır. Hətta Sibir əçlərinin parlamentini Şuşa'ya köçürəcəklərinin anonsunu veriblər. Bu təxribatlara Minsk Qrupu sədrləri və beynəlxalq təşkilatlar səssizdirlər. Halbuki bütün bu qanunsuzluqlar böyük dövlətlərin və beynəlxalq təşkilatların əleyhinə çıxdığı müharibə ehtimalını artırır. Varada Ermənistanın 2-ci prezidenti Robert Köçəryanın İrəvanda siyasi ekspertlərlə görüşdə səsləndirdiyi fikirlər diqqəti çəkir. Köçəryan vaxtilə kitabında yazdığı bir fikri yenə təkrarlayıb. Elmənistanla Azərbaycan prezidentləri 2001-ci ildə Amerikanın Qushet şəhərciyində münaqişənin həlli ilə bağlı sazişi imzalamağa yaxın olublar. Köçəryanın bunu nə əsaslandırdığı bəlli deyil. Çünki Azərbaycanda heç bir hakimiyyət Dağlıq Qarabağın müstəqilliyinə yol açacaq sazişə imza atmaz. Buna baxmayaraq Robert Köçəryanın hazırki baş naziri Nikol Paşinyanın Qarabağ siyasəti haqqında dediklərində həqiqət payı var. Məsələn, Keçeryan hesab eləyir ki, Türkiyə 10 və ya 15 il əvvəlki dövlət deyil. Hazırda İraq, Suriya və ya Liviyada olduğu kimi Cənubi Qafqazda da eyni səviyyədə fəal olmaq istəyir. Keçeryanın sözlərinə görə Paşinyan Ermənistan üçün artan bir riski anlamır. Keçeryanın fikrincə, Türkiyənin Cənubi Qafqazda saxlaya biləcəyi yeganə güc Rusiyadır. Ona görə də Köçəriyan paşinyan və onun komandasının Rusiya ilə münasibətlərdən məsafə saxlamasını yanlış hesab eləyir. Köçəriyanın bu məntiqinə görə Ermənistanı bütün təhlükələrdən ancaq Rusiyadan asıllı xilas edə bilər və vasallıq siyasətindən kənarlaşmaq Ermənistan üçün təhlükəlidir. Robert Köçəriyan Paşinyanın Qarabağ Ermənistandır. nöqtə açıqlamasının yanlış olduğunu da bir daha səsləndirib. Köçəriyan sual eləyir ki, Qarabağ Ermənistandırsa, rəsmeyə Bakı Paşinyanın çağırışına uyğun olaraq hansı məntiqlə Qarabağ Erməniləri ilə danışıqlar aparmalıdır? Paşinyanın bu məntiqsizliyini biz də vurğulayırıq. Robert Köçəryanın Dağlıq Qarabağ ətrafındakı rayonların işğal altında saxlanmasının Ermənistan üçün niyə vacib olması barədə fikirləri də diqqəti cəlb eləyir. Dağlıq Qarabağ ətrafındakı rayonları Azərbaycana qaytarsaq, təmas xətti bizə daha da yaxınlaşacaq. Bu halda mürəkkəb dağlıq reliefidən nəzərə alınaraq ordunun sayını indikindən 3-4 dəfə artırmaq məcburiyyətində qalacağıq. Ona görə də güclü təminat almadan dağlıq Qaraqabax ətrafındakı rayonları boşalda bilmərik. İndiki dünyada isə belə bir təminatı bizə heç kim verməyəcək. Əslində Robert Kəçəriyan son açıqlamaları ilə Azərbaycanın düz yolda olduğunu göstərir. Türkiyə ilə hərbi ittifaqı gücləndirmək, işğalçıya hərbi təzyiqi artırmaq və Ermənistanın eks-prezidentinin də təəbirincə desək, elə etmək lazımdır ki, təmas xətti daralsın və qarşı tərəfin hərbi çıxarlarına ehtiyacı indikindən 3-4 dəfə artıq olsun. Bu artımı hansı resurslara təmin edəcəyi isə bəlli deyil. Hazırkı şərtlər daxilində Azərbaycan üçün yeganə maneə Rusiyadır. Azərbaycan prezidentinin sözlərinə də istinad elleyərək, "Əgər biz məsələnin yekunəlinə hazırlaşırıqsa, hədəfə yaxınlaşmaq üçün Rusiya maniyətini də aşmalıyıq." Politoloq Elxan Şahinovlu belə deyir: